Laçında növbəti əmək yarmarkası təşkil edilib. Aktiv məşğulluq tədbirində dövlət və özəl sektordan 24 işə götürən iştirak edib və müxtəlif fəaliyyət sahələri üzrə 253 vakansiya təqdim olunub. Yarmarkada sakinlərə vakansiyalar, iş öhdəliklər haqqında məlumat verilib. Müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib. Uyğun namizədlərin qeydiyyatı aparılıb. Bu artıq Laçında təşkil olunan 4-cü əmək yarmarkasıdır.